Qlobal problem Merkuri retrosu çox sərt təsirləri ilə gəlir və bu Boğa bürcünə necə təsir edəcək? Mən Merkuri retrosunun nə olduğunu bundan əvvəlki videomda yükləmişəm. Bütün bürclər adlı qapaq rəsmindən görünəcək. Bundan əvvəl Boğa bürcləri o videonu izləyin, Merkuri retrosunun nə olduğunu bilmək üçün. Bəli, ondan əvvəl iyun ayının 29-unda Oğlaq bürcündə bir dolunay olacaq. Həmin o gündən önümüzdəki ayın, iyul ayın 24-ünə kimi bizim Merkuri retromuz olacaq. Nədir Merkuri retrosu? Bir dənə özet keçim. Gerilənmə hissi. Əslində Merkür heç bir planet gerilənmir. Sadəcə ildə ən azı 3 dəfə, 4 dəfə Merkuridə biraz yavaşlama olur və bu qlobal olaraq insanların həyatına təsir edir. İndi gəlin baxaq, Boğa bürcü həmin bu retroda onları nələr gözləyir? Bəli, Boğa bürcləri özünüzün dəyər ölçüsünü sorğulamağa başlayacaqsınız. Mən dəyərliyəmmi? Kimin üçün dəyərliyəm? Niyə dəyərliyəm? Və yaxud nəyə görə sevilmirəm? Nəyə görə başqalarına dəyər verildiyi kimi mənə dəyər verilmir? Retronun ilk vaxtlarında bu kimi problemlərlə üzləşə biləcəksiniz. Və bu retro dönəmində mənim enerjimi nə haqq eləyir? Sualını özünüzdə çox axtaracaqsınız. Ən çox da günün belə gün batanlarına yaxın, saat belə 7-8 radələrində bu sualla çox üzləşə bilərsiniz. Mənim dəyərimi nə haqq eləyir? Və kimlər? Və yaxud mən kimə səhv dəyər vermişəm? Və yaxud mən nə etmişəm başıma bunlar gəlir? Bəli. Keçmişdən qalan hər hansı bir problemlərlə üzləşmə vaxtıdır. Ümumiyyətlə, Merkuri retroların qanunu var. Merkuri retroları elədir ki, məsələn, əvvəlki retrodan qalan işlərini bu retroda həll eləməsən, gələcək retroda bu çox sərt açılarla, çox güclü bir şəkildə sərt təsirlərlə digər retroda sizin qarşınıza çıxa bilər. Məsələn, keçən retroda keçmiş borclarınızı, kreditlərinizi bağlamadınız. Amma bu retroda bunlar faizi ilə artıb önünüzə çıxa bilər. Və yaxud keçən retroda, retro əvvəlki mövzularla, keçmiş sevgililərlə, keçmiş dostlarla, keçmiş ortaqlıqlarla bağlıdır. Yəni, keçmişi gündəmə gətirən mövzularla bağlıdır Merkuri retrosu. Məsələn, keçmişdən bir partneriniz gəldi və siz onunla yenidən nə isə başlamaq qərarını aldınız. Əgər keçmişdəki mövzuları düzəltməsəz, o problemlərə həll yolunu tapmasaz, bu dəfə, yəni bu təsirli Merkuri retrosunda bu sizə qatlanaraq daha böyük problemlər yarada bilər və təkrardan ayrılmağınıza səbəb olar. Bəli, və həyatınızda, karyera planlarında heç gözlənmədik irəliləyişlər ola bilər. Amma bu irəliləyişlərə aldanmaq nə qədər doğru olar mən bilməz. Çünki mən hər zaman bütün bürclərə, yəni bütün insanlara, daha doğrusu mən tövsiyə eləmirəm, bunu göy üzü tövsiyə eləyər ki, hətta sizdən tələb eləyər ki, Merkuri retrosunda yeni işə başlamayın. Yeni sevgiyə, yeni insanlara tanış olmağa başlamayın. Çünki bu aldadıcı bir göz qarartısıdır. Yəni genəlliklə belə olur. Özünüzdə yenə təkrardan sizə qayıdıram, dərin bir yorğunluq, həddindən artıq belə qarmaşıq düşüncələrdə tapa bilərsiniz və özünüzü mən ciddi bir istirahət rejiminə girməliyəm düşüncəsi ilə gündəlik bu düşüncə tələbi ilə qarşılaşa bilərsiniz.
Keçmişə biraz geri dönə bilərsiniz. Keçmişi özləmə, məktəb illərinizi, universitet həyatınızı özləmə və yaxud keçmişdəki hər hansı bir insanı e, özləyə bilərsiniz. O günlərə qayıtmaq istəyə bilərsiniz. İndi isə biraz boğa bürclərinə tövsiyə verim. Nəyi etməlisiniz? Həyatı axışına buraxmaq. Çünki Merkur retrosu gəlib gedici hərəkətlərlə, yəni bu kimi şeylərlə sizin başınızı çox qatacaq. Yarım qalanları bitirməklə, yarım qalan nə vardısa, bunları artıq bitirmək, borclardan, kredit və s. qurtulmaq və yaxud ikili münasibətlərdə də bu keçərlidir, hər şeydə. Və ruhsal torpaqlanma, biraz ruhsal torpaqlanma, yəni biraz təbiətdə zaman keçirmək, biraz nə isə əkmək, nə isə biçmək, ağac, gül və s. kimi ağac əkə bilərsiniz, gül əkə bilərsiniz. Biraz siz onsuz da torpaq ünsürüsüz, bu işlərlə məşğul ola bilərsiniz. Və boğa bürcləri genəldə finansal olaraq çox risk ala bilməyi sevən bürclərdir. Kredit çəkim, borc götürüm və s. bu işi eləyim, maddi anlamda nə isə böyüdüm, pul yığım, yatırım eləyim, yəni ki, finansal yatırım eləyim. Bu işə çox da girməyin boğa bürcləri, hətta heç girməyin. Çünki bunlar qatlanaraq ən sərt açıları ilə sizin rastınıza çıxa bilər. Ondansa bunu ayın 24-dən sonra saxlayın. Bəli. Merkür retrosu videomuz bu qədər idi. Əgər siz də mən şəxsi rəy baxdırmaq istəyirəm, öz şəxsi doğum xəritənizə demək istəyirsinizsə, mənlə əlaqə saxlaya bilərsiniz.